Ağdaşda ağır yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, yanvarın 22-si saat 22 radələrində Ağdaş şəhər ərazisində VAZ 21011 və Honda markalı avtomobillər toqquşub. Hadisə nəticəsində VAZ-ın sürücüsü 1990-cı il təvəllüdlü Məmmədov İlham Azəroğlu aldığı xəsarətlərdən xəstəxanada vəfat edib. 3 sərnişini və digər nəqliyyat vasitəsinin sürücüsü isə xəsarət alıb. Araşdırma aparılır. İlham Əhmədov, Talih İbrahimov, Ləman Salihova, APTV.